Ağabey Bilgar Soltanov oğlu. Azqabronun birinci rütbəli kəndi sakini. Problemimiz budur ki, həm Səfiyyə Salmanova Seyfulla qızı qardaş. 2014-cü ilin noyabrın 24-də Cənab Əhməd Muxtarova, 2014-cü ildə noyabrın 24-də Cənab Əhməd Muxtarova rayonun icra hakimiyyəti başçısına telegramla onu qəbul etməyə xahiş eləmişdi. Biz birlikdə getdik qəbula. Qəbulda yəni bizim başımıza gələni. Yəni ki, həm kəndimiz, Qocayev Ramiz Rüstəm oğlunun təxminən 10 hektar ərazi, örüş təyinatı, torpaq sahəsini zəbt edilməsini ona bildirdik. İcra başçısının deməli, göstərişindən operativ şəkildə, çox operativ şəkildə həmin yer ölçüldü. Ölçüldü, 11 hektar 30 söz qanunsuz zəbt olmağı bildirdi. Yəni burada da mənim orada iştirakım Ədliyyə Nazirliyi təsdiq edib ki, yerində sizin iştirakınızla ölçülüb 11 hektar 30 söz belə. Verildi məhkəməyə. Məhkəmə qətnamə çıxartdı ki, Halcıqabı rayon məhkəməsi deməli 15 sayılı 381 15-ci sayılı 23 iyun tarixində qətnamə çıxardıb ki, həmin 11 hektar torpaq sahəsi sökülüb bələdiyyə, öz hesabına sökülüb bələdiyyə təhvil verilsin. Ondan sonra bunlar Qocayev Ramiz aparıb həmin apellyasiya şikayəti verib Şirvan apellyasiya məhkəməsinə. Şirvan apellyasiya məhkəməsi Hacıqabırov məhkəməsinin qərarını qüvvədə saxlayıb. Bu proses çox operativ şəkildə keçdi. Deməli, bu 6 il ərzində qətnamə çıxıb, qətnamə çıxandan sonra, yəni bizim başımıza bu xəstə onkoloji xəstədir xanım Salmanov Səfiyyə Seyfulla qızı. Bizim başımıza yəni olmazın müsibətləri gətirilib. Ya o yerə zəng gətirilib ki, bu qadın intiharla məcbur olunub. Ondan sonra Rasim Qocayevdən yaxşı rüşvət alaraq, deməli, həmin yeri sökülməməsi üçün rayonun bütün məmurları əllərindən gələni əsirgəmirlər bu günə kimi. Belə ki o yerin təxminən 50 sotuna cüya Rəhimov İlkin Elxan oğlunun adına sənəd olmağı peydə olunub. Sənəd də var budur. Bu Əlislam Hacağayevin verdiyi İlkinə sənəd. Bu da bunun hökuməti verdiyi xəritəsi, çertyoji. Bunun verdiyi, deməli bu bir dənə bələdiyyə qərarı ilə Bu bütün rayon deyir ki, orada sənəd var. Yaxşı, bura nətər sənəd var ki, Hacıqabırov məhkəməsi bu araşdırma aparıb, qətnamə çıxardıb həmin 11 hektar 30 sota. Odur ki, xahiş edirəm, tədbir görülsün. Burada, yəni ki, heç bir yalandan, falandan söhbət gedə bilməz. Əsaslar var bizim əlimizdə. Deməli, kəndin birinci rütbəli kəndinin, ikinci rütbəli kəndinin icra nümayəndəsi Aydın Cəfərzadə hələn birinci rütbəli İşlədiyi müddətdə, qardaş, əli ilə deməli, vətəndaşa sosial yardım almaq üçün peçatı ilə verdiyi araşdı ki, şəxsin 08 sot hərtiyan torpaq sahəsi var. Buna Aydın Cəfərzadə verib, öz imzası ilə peçatı ilə. 8 əndə cüzəsi var, SEO. Ondan sonra mən kəndin bələdiyyəsindən araş almışam ki, şəxsin heç bir torpaq sahəsi ayrılmıyor. Burada hüquq mühafizə olunur, prokurorluğa verdiyim, araşdırıldı və mənə heç bir rəsmi məktub gəlmədi. Sonra bu bizim şikayətimizin Əhməd Muxtarovun dövründə onsuz da bizim bilirdik ki, icra olunmur. Dəfələrlə birinci mavinin qabulunda oldu. Onun bizə bir dənə sözü oldu ki, armud dəqəndə özü düşəcək. Ancaq ki, onun özü dəqiqdi, pensiyaya çıxdı, bizim heç bir şikayətimizə baxan yoxdur. Təzə başçı gələndən sonra biz tam ümidlə ki, prezidentin ona çıxışını gördük, tapşırıqlarını gördük, onun qəbuluna getdim. Şəxsən icra başçısına, Aydın Cəfərzadə, əlbəlim bunu özüm verdim, özə dedim ki, bu cür rüşvət xordur, dövlətin büdcəsində bu cür ziyan vurub. Həmin bu, deməli, 37 nömrəli araşda, icra nümayəndələrinin kitabında, kimisinizə şəxsiyyət vəsiqəsi almaqsın araş nömrəsi var orada. Saxta verilib, özə 50 manat pula. Subut da olunub bu, Aydın Cəfərzadə. Heç əhsuslar olsun ki, heç cinayət şivandırsın, heç Aydın Cəfərzadəyə heç töhmət belə verilmək. Burada rayonda ancaq o Beləsuar rayonuna gələn maskallar gəlsin, şəxsən mənim yanıma. Öz əllərindən verdiyi sənədlərimi orada subut edin.
ki siz saxtakarlıqla, rüşvətxorluqla, korrupsiyayla məşğulsunuz. Biz xahiş edirik ki, həmin bu qətnamə, Hazqabur rayon məhkəməsinin çıxartdığı qətnamə, bir də Şirvan Apellyasiya Məhkəməsinin çıxartdığı, deməli, 381-115 sayılı 23 iyun tarixli, 15-ci tarixli qətnaməsi niyə icra olunmadığını bu günə kimi, bu torpaq devlətindir. Qətnamə devlətin adından çıxıb. Elədirmi mən qardaşım? Devlətin adından çıxan qətnamə niyə görə 6 ildir yubadılır? Burada məqsəd tam aydındır ki, korrupsiya bunun dalında yatır. Əlislam Hacağayevin, Əlislam Hacağayevin verdiyi sənəd haqqında Ədliyyə Nazirliyindən xahiş edirəm ki, bizə açıqlama versin, rəsmi açıqlama versin ki, bu sənəd hansı şəkildə hazırlanıb Əlislam Hacağayev. Əlislam Hacağayev bir müşox sənədi peçatlayıb, qoyub evə. Çatana 500 manata, 300 manata, 400 manata sənəd verir. Bu dələduz niyə yığışılmır kəndin içindən? Bu ərizələr, hamısı burada faktlar var ki, qardaşım, burada faktlar var ki, hamısı faktlar, bir üstə hamısı bu yerin tam qanunsuz olmağı sübuta yetirilibdir. Xoş edirəm ki, Əlislam Hacağayev haqqında, bu sənəd haqqında nə cür verib, onu bizə izah edəsin. Bir vətəndaş kimi bu sənədi açıqlamasın, aha, hüquq mühafizə orqanları bizə versin ki, bu hansı əsasla verilib. Bu bələdiyyə, bu qətnamə niyə icra olunmur? 6 ildir. Təbii ki, bunun dalında rüşvət xorluq gedir. Biz şikayət ərizəsi yazan kimi iş yönəlilir icraya. Üstündən 10 gün keçən kimi sökülməsi mümkün olmadığı kimi göndərilir məhkəmə. Biz qalmış arada 6 ildir futbol oynayırlar bizlə, pas atırlar bir-birinə. İnsaf dinin yarısıdır, insaf dinin yarısıdır, bu qadınlara niyə zülm edirsiniz? Heç kimi yoxdur bunlar, heç kimi. Xahiş edirəm, araşdırılsın ki, qətnamənin bir 6 yaşı var. Gör-görək orada əkilən narkinglərin 6 yaşı var, yoxdur. Niyə Udlu 2-ci Udlu bələdiyyəsi icazə verib ki, ora əkilsin, səpərlənsin? 2 ildə əkilib, il yarımda əkilib. Yəni, agronomlar gəlsin, yoxlasın ki, görək, həmin qətnamənin yaşı məlumdur, 6 yaşı var. Ancaq ağacların 1 yaşı, 2 yaşı var. Və niyə görə 2-ci Udlu bələdiyyəsi, sən 6 il bundan qabaq məhkəmədə iddia qaldırmışsan, iddianı da udumusan, ancaq bugünkü insanı icra eləmirsən. Çünki qəşəng, dobri, neyvar planlısan. Bunu etiraf edəm. Xahiş edirəm prezidentdən, tələb edirəm, bu saxtakarlığa son qoyulsun. Salmanova Əsma, Seyfullah qızı. Bizim tərəfimiz belədir ki, mən 6 ildir mənim bacım onkoloji xəstədir, danışa bilmir. Bizi 6 ildir rayon prezidentə xahiş edirəm ki, bu işi özüm maraqlansın. Ancaq ki, bu bizim işimizə baxa bilmirlər. Baxmıyor, bunlar baxmıyor. 6 ildir bizi gerinciliyiblər. Biz hara gedək? Hara gedək? Biz dərdimizi kimə deyə bilmirəm. Xahiş edirəm prezidentə bunu çatdırasan. Deməli, bu qadınlar, biz bu şikayətdən əl çəkmək üçün bunlar hər yola əl atırlar. Yəni, Rəhimov İlkin, xahiş edirəm, araşdırsın bu iki xanım barədə 102-ləri araşdırılsın. Ki, deməli, bu qadınlar heç nə baş çıxmır, xəstə qadınları, telefon da işitə bilmirlər. Deməli, əvvəl gəlir özü bunlara nə layiq söz deyir, təhqir edir, ağır. Təhqir edəndən sonra bunlar, bu da insandır, başlayır onu təhqir edəndə o çıxarır telefonu çəkir. Aparıb verir polis şöbəsinə. Dəfələrlə bizi, bu xanımları, bizi yox, bu xanımları məhkəməyə verirlər ki, bu söz bezdirirlər ki, əl çəkin bu şikayət üzrə. Şikayət üzrə əl çəkmək. Bunlar dəfələrlə polisdə. Hər gün bu xanımlar polisdədir. Xahiş edirəm, tədbir görürüz. Biz ilk növbədə, yəni öz fikrimizi deyirik, yəni biz, öz fikrimizi deyirik ki, biz Ədliyyə Nazirliyinin döşünə yürüyüş edək, baxılmasa da ondan sonra bizim bir dənə yolumuz qalır, intihar eləmək. Yəni ki, bu boyda sənədlərin əsası, mən yalan deyirəmsə, araşdırılsın bu ərizələr, hamısı burada faktlar var ki, qardaşım. Burada faktlar var ki, hamısı faktlar, bir üstə hamısı bu yerin tam qanunsuz olmağı sübuta yetirilibdir. Xoş edirəm ki, Əlislam Hacağayev haqqında, bu sənət haqqında nə cür verib, onu bizə izah edəsin, bir vətəndaş kimi,
bu sənədi. Açıqlamasın, aha, hüquq mühafizə orqanları bizə versin ki, bu hansı əsasla verilib. Bu bələdiyyə, bu qətnamə niyə icra olunmur? 6 ildir. Təbii ki, bunun dalında rüşvət xorluq gedir. Deməli, icra, biz şikayət ərizəsi yazan kimi iş yönəlilir icraya. Üstündən 10 gün keçən kimi sökülməsi mümkün olmayan, olmadığı kimi göndərilir məhkəmə. Biz qalmış arada 6 ildir futbol oynayırlar bizlə, pas atırlar bir-birinə. İnsaf dinin yarısıdır, insaf dinin yarısıdır, bu qadınlara niyə zülm edirsiniz? Heç kimi yoxdur bunlar, heç kimi. Nə qardaşı var, nə atası var, nə oğlu var, xəstə onkoloji qadındır, 60 yaşı var. Niyə ona əziyyət verirsiniz ki? Deməli, bu qadını satsanızdan zülüm edəcəksiniz. Xahiş edirəm dövlət qurumlarından, xahiş edirəm prezidentdən, tələb edirəm, bu saxtakarlığa son qoyulsun.